Mən Pərvanə xanımın dünən özü ilə yox, həyat yoldaşı ilə danışdım. Ümumiyyətlə, heç bir problem olmadığını dedi və daha doğrusu mən ondan soruşdum ki, nə kömək olunub, yəni evin təmiri ilə bağlı söz vermişlər, onunla bağlı nə olub. Dedi, hələ ki, heç bir şey yoxdur, amma indi dedi, başqa yerdir. Yəni, daha doğrusu dedi ki, Pərvanə xanım xalası gildədi. Bugün səhər-səhər yenidən bəzi saytlarda onunla bağlı məlumat yayıldı, göy evindən aparıblar. Mən yenidən, hardasa o xəbər yayılandan sonra özü ilə danışdım, özü ilə daha doğrusu indi həyat yoldaşı ilə danışdım. Həyat yoldaşı mənə bildirdi ki, heç bir problem yoxdur, bir yerdəyik və elə dedi ki, istirahat edir. Ondan sonra dedim ki, özü ilə danışmaq olar, dedi bir dəqiqə. Hardasa təzədən gördüm, yəni həmin nömrədən Pərvanə xanıma özü elədi, 3 dəqiqəyə yaxın danışdım ondan, yəni bütün məsələlərdən, yəni təsir altında olsaydı, yəqin ki, o məsələlərə toxunmazdı. Heç bir problem olmadığını dedi, dedi, yəni sakitliyə görə xalam cildiyəm dedi, belə dedi, heç bir problem yoxdur. Yenidən də mən yəni problemləri ilə bağlı soruşdum, problemləri ilə bağlı dedi ki, heç bir kömək olunmayıb. Və salam. Yəni, mən ona əsaslanan deyirəm ki, yəni o nə girovlu və yaxud da kimsə yanında olsaydı, əvvəla onunla məni danışmaqma imkan verməzdilər. Danışdığı təqdirdə də danışığın detallarını demirəm. Yəni, elə sözlər var ki, o sözləri işlətməzdi. Yəni, buna görə əsaslanıb tam əvvəl ki, onunla bağlı heç bir problem yoxdur. Ümumiyyətlə, siz soruşa bildinizmi ki, həmən gündən sonra, yəni ona hansısa bir təzyiqlər olub bu, yəqin ki, siz bildiniz, yəni biz sizin... Bu təzyiqin, ondan sonra hətta kimlərin gəlib getməyi ilə də maraqlandım, kimlərin yardım etməyi ilə də bağlı soruşdum və o açıq dedi. Yəni, onları da deyirəm ki, post vasitəsilə kimlər pul göndərmişdi. Onların da adını dedi, sonra adam demədi ki, dedi, nə bilim, bu qədər göndəriblər, belə şeylər dedi. Amma təzyiqlərlə bağlı heç bir şey demədi, hələ üstəlik də bir şey də dedi ki, yəni hesabla bağlı soruşdum, dedi, hesab açdırmaqla bağlı, yəni o söz vermişdi ki, hesab açdıracaq. Deyim, xalq da hamısı mənim gündədir, dedim, buradakı xalqdan söhbət getmir də, yəni hesabda... Hesabla bağlı xaricdən maraqlananlar çoxdur. Dedi ki, edəcəm, yəni bu yaxınlarda edəcəm onu da.